Gel, gel. Sen ben bunları ilk defa işlerinde 18 yaşım var idi. Ha, şimdi 40 yaşındayım. Şimdi ümit edek ki ya ben 65'e çatanda yardım öz uşaqları için. Çünkü ona kadar bir şey karara gelecekler nihayet ki. Mama. Rəhimovlar yarı ciddi, yarı zarafat, dövlətin gənc ailələrə ev verilməsi ideyasından danışırlar. Bu ailə evlilikdən bəri 5 ildir kirayədə qalır. Həm də belə deyək də, hələlik ev tikmək, bayaq dediyimiz arzular hələ biraz uzaq gələcəyin işidir. Çünki imkanlarla arzular üst-üstə düşmür. Ona görə daha normal və bir kirayə də olsa, daha bir normal və sığınmaq qərarına gəldi. Fikirləşirdim, mən çox incidirdim məni. Ki uşaqlarımı fikirləşirdim. Hər ay Zahir çox gərgin işləyir, çox çalışır. Qazandığı pulun 3-də 2-sini belə deyim, evə filan. Yəni verməyə də bilərdik. Ya da ki verib belə deyim, kredit deyib ki evimiz ola bilərdi. Onu bilərdik ki nəyisə yatırır. Yəni havaya uçururuq belə deyim. 60 manata 60 kvadrat metrlik ev ideyası onların da diqqətindən qaçmayıb. Amma bunun nə qədər gerçək olduğu onları da inandırıcı deyil. Ötən həftə Milli Məclisdə sosial yönümlü xalq evlərinin tikilməsi ilə bağlı müzakirələr aparılıb. Gənc ailələr 20 il ərzində ayda 60 manat ödəməklə 60 kvadrat metrlik ev ala biləcək. Onlar nikaha girən zaman birinə mütləq iş verilsin ki, bununla da sosial duruma ağır olan gənc ailəyə faizsiz uzun müddətli ipoteka krediti verək. Bu ona oxşayacaq ki, belə ailə kirayə haqqı verəcək, amma 25 ildən sonra ödədiyi kirayə haqqına görə ev ona qalacaq. Əlbəttə bunun üçün maliyyə dəstəyi olmalıdır. Yəni ilkin ödənişi bank ödəməlidir. Bunu da banka dövlət ödəməlidir. İndi bu barədə düşünürük. Bu barədə yerli mətbuata danışan millət vəkili Hadir Əcəbli, əslində dövlət bu evləri onlara bağışlayır deyib. Kimlər üçünsə bu evlər hədiyyə ola bilər, kimlərsə də bu ideyanın özünü qeyri-real sayır. Hələ sözlərdə olan evlərə çatımlılıq şərtləri də başqa sualdır. Bu dəqiqəndə elədir ki, dövlət işlərində işləmək lazımdır ki, gənclərin, özünüz bilirsiniz də, sənəd istəyirlər bir sürü, nəmlələr tələb olunur. Olarsa, əgər yaxşı yəni layihədir, olarsa inşallah, amma çətin bizim gənclərimizin də, özünüz bilirsiniz, iş tapmaqda çətinlik çəkirlər. Amma hətta bu da inandırıcı görsənmiz. Amma Azərbaycanda mümkündür bunu eləmək. Mümkündür. Hər halda Sumqayıtın yolunda əkilən gündə pozulur, əkilən gül çiçəklərini ləğv edətlər, o ki, öz gənclərimizə, öz güllərimizə sərf edəsən, o daha yaxşı olar. Əslində bizim dövlət belə baxanda gənclər çox da fikirləşmir, bunu açırdılar. Yəni bu xəbəri indi sizdən öyrəndim, məncə yaxşı fikirdir, yəni belə indidən başlayıblarsa fikirləşməyə, yaxşı da müsbətdir. Necə deyim, inkişaf etmiş dövlətimizin hər hansı addımı hələ ki tam inandırmır məni, çox görmüşük də bu sözləri, amma özüm doğrultmur. Bunu gələcəkdə görəcəyik də bunu hələ ki. Belə bir şey olmayıb indiyə kimi, ona görə inanmıram. Belə bir layihə başlayırsa sizin maaşınız evi götürmək imkan verir? Mən hazırda işləmirəm, işləyirdim. Amma işlədiyim vaxtları nəzərə alsaq, imkan verir. Simbol əgər bir evdə həm qadın, həm kişi işləyirsə, daha yaxşıdır məncə. Gənclər həqiqətən də yetişirlər, evlənməlidirlər, ailə qurmalıdırlar. Bina nöqtəyi nəzərdən, yəni mənzil nöqtəyindən çox əzabda olurlar. Amma dövlətin bu tədbiri çox yerinə düşmür bir tədbirdir. 60 manatı da mənə elə gəlir ki, bir köməklə ya valideynimmi, ya öz işləyibmi ödəyə bilərlər. Çox gözəl fikirdir. Bunlar sadəcə nağıllardır. Bunu Rəhimov ailəsi də təkrarlayır. Siz də ev tikilirə baxın, hər yerdə ev tikilir, amma heç gözüm yoxdur. Dünən baxıram, xırdalandı. Şərtlər də elədir ki, ancaq hələ mövcud olmayan bir evi 3 il sonra mövcud olacaq. İndidən 30% ilkin ödəniş alır, ayda da 700 manat alır. Yəni o şərtlərdən New Yorkda qəşəng məsələn hazır təmirli ev alacaqsan. Əmlak bazarı iştirakçıları ictimai birliyinin icraçı direktoru Ramin Osman bu cür fikirlərin indiyədək sözdə qaldığını bildirir. O deyir ki, Azərbaycanın bu planları həyata keçirməyə iqtisadi potensialı var. Yəni zaman-zaman müəyyən belə deyək siyasi proseslərin astanasında ayrı-ayrı hökumət və dövlət məmurları tərəfindən, millət vəkilləri tərəfindən verilmiş oxşar bəyanatlar sadəcə həmin tədbirlərə hesablanmış, yəni həmin aksiyalara hesablanmış bəyanatlardır müəyyən xal qazanmaq üçün və s. Şərtlərə gəlincə, məsələn Zahir Rəhimov deyir ki, indiki gəliri ilə faizlər olmadan istənilən şərt ailəsi üçün uyğun ola bilər. Biri-biri üç otaqlı ev versin, təmirli və desin ki, ayda 1000 manat verəcəksə, mən onu verəcəm. Yəni, söhbət 60-dan getmir, amma bunu verən yoxdur.
Birisiz televiziyada reklam gelir, tutaq ki şərtlərinə gelir, deyir ki, 3 il sonra ev hazır olacaq. O hazır evlər deyil. Kiraya verir, onu da verir. Həm kiraya verir, həm ora verir, bu olmur. Vüqar Bayramov bu ideyanı müsbət qarşılayan iqtisadçılardandır. Onun hesablamalarına görə, bir ildə dövlət büdcəsindən təxminən 300 milyon manat vəsait ayırmaqla bu layihəni həyata keçirmək mümkündür.